Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Atvi'de yayınlanan bizim nesin verilişinde növbəti qalmaqal yaşanır. Bildirir ki, ailə məsələləri ilan hekayesine dönen şikayetçiler arasında gerginlik pik hədde çatıb. Gənc oğlan ailəsinin dağılmasına görə anasını və keçmiş arvadını günahlandırıb. O, anasını ikiyüzlü adlandıraraq məhkəmə verəcəyi ilə hədələyib.